ola bilərlər. Pandemiya dövründə vətəndaşların, xüsusilə də sosial xidmətlərin ehtiyacı olan şəxslər üçün əl çatanlığının artırılması məqsədi ilə sosial xidmət sahəsində vahid informasiya məkanı yaradılacaq. Sosial xidmətə götürülən tənha ahlıların sayı və yaş 65-dən yuxarı olan şəxslərin sayı artaraq 15 minə çatdırılmışdır ki, Nazirliyin müvafiq sosial işçiləri tərəfindən onlara evlərində sosial məişət xidmətləri göstərilir. Eyni zamanda Nazirliyin tabeliyində olan sosial xidmət müəssisələrində xüsusi karantin rejiminin tələblərinə əməl edilməklə 1000 nəfər çətin həyat şəraitində olan şəxslərə sosial xidmətlər daimi əsaslarla göstərilir. Sərt karantin rejimi günlərində dost mərkəzlərində vətəndaşların qəbulu növbəti 2 həftə ərzində məhdudlaşdırılıb. Müraciətlərə yalnız elektron poçt və 142 çağrı mərkəzi vasitəsilə baxılır. Nuray Mustafa, Zahar Dadaşov, Elçin Tağıyev, Elşad Heydərov, Xəbərlər.